ki, demək çıxışımda göstərdiyim kimi təsdiqlənən şəxsin barəsində demək müşavirə otağında sübutlar qiymətləndirilərkən ittiham hökmü çıxararsınız. Elə keçək müşavirə otağında. Yox, biz bir rəqibə cavab verin. Elə keçək deyirsən ki, müşavirə otağı. Yox, müşavirə otağında mənim işim yoxdur. Mənim işim prezident aparatıdır. Nəyə başlayım? Muxtarlı, buyur. Sizə son söz verirəm. Mənə son söz siz verə bilməzsiniz. Mən sözümü ömrümün axırına qədər deyəcəm. Mən işin bu mənə qarş irəli sürülmüş bu fondanda bütün vaxtını qazmaq istəyirəm. Bir iki kəlmə barədə deyəcəm. Hər tərəfdən cinayət törədərkən bunun səbəbi olmalı. Və dövlət ittiham ağır cinayətlərə dair prokurorluq istintaq idarəsi mənim cinayətimi 10 min avro məbləğində pulu Azərbaycana gətirmək. Əvvəla bu maddəyilə, pul qaçaqmalçılığı ilə müstəqillikdən sonra heç kəs həbsi yapmayız, heç kəsə qarşı cinayət işi qaldırılır. İkincisi, göstərilən məbləğ çox belə gülməli məbləğdir. Bu, hakimiyyətdə olan məbləğdir, belə məbləğ üçün Quliyevli bir ABD-nin puludur təxminən faizə gələn. Həmin pulu ölkəyə gətirməkdən ötürü heç bir sənət tələb olmuyor, yalnız deklarasiya yazıb göstərməkdir. Bundan vergisi yoxdur. Mən bundan ötürü vergi keçirməməm. İkincisi, mən həmin pulu bir neçə yerə bölüb dostlarım vasitəsilə də ölkəyə keçirəcəm. O halda da heç bir qanunu pozmuş olmaz. Və qondanma etsəm əsas mahiyyəti ondan ibarət idi ki, mən iyi gözəl bayramını güya ölkəyə pul gətiririk, güya biz ölkədə nəsə etmək istəyirik. Belə bir fon yaratmaq istədilər. Tapşırıq bu prokurorluğa, sərhəd postumlarına, dövlət təhlükəsizlik xidmətinə, xarici kəşfiyyət idarəsinə bu yöndə tapşırıq. Bura sadəcə olaraq fərsizdir, bacarıqsızdır. Hətta qanunsuzluğu belə yerinə yetirə bilmir. Və ona görə bu iflasa uğramış işdir, buna görə çox danışıq vaxtımızı almayacaq. Mən özümün həbsə düşməyimin əsas səbəbləri var. Deməli, burada oturan adamlar 100% hamısı məni tanıyır. 12 yaşında Qarabağda olmuşmuşam, 15 yaşında Azərbaycanın müstəqilliyi uğrunda hərəkətdə iştirak etmişəm. Bütün belə şüurlu həyatım müddətində ölkədə azadlıq və demokrat yolunda mübarizədə belə özümü övmək olmasın ön sıralar olmuşum. Və xüsusən də Əliyevlər rejimi dövründə bu ailənin böyük bir xalqın sərbətlərinin talanmasına göz yummamışım. Jurnalist olduğum müddətdə Əliyevlər tərəfindən dövlət büdcəsinin talanması ilə bağlı bir neçə araşdırmanın müəllifiyyəm. Bu araşdırmalardan birincisi Göygöy'ün qasabıdır. Bu məqalə Demokrat qazetində nəşr olunur. Orada dövlət əmlakının İlham Əliyev tərəfindən mənimsənilməsi, orada Azərbaycan dövlət vəsaitləri hesabına böyük bir villanın tikilməsi, həmin villanın güllə keçilməz aynaları, pəncərələri, xüsusi mühafizə sədlərinin tikilməsi. Mən işlə bağlı danışıram. Sonraki araşdırma silahlı qüvvələrdəki oğurluqlarla bağlıdır. Həmin məqalədə mən göstərmişdim ki, Əliyevlər ailəsinə məxsus şirkətdə silahlı qüvvələrin ərzaq təminatına ayrılmış pulu böyük hissəsini 90%-dan yuxarısında mənimsəyir və əskərlərə keyfiyyətsiz ərzaq verir. Mənim ikinci məqaləm oyunla bağlıdır. Mənim daha bir məqaləm Azərbaycandan oğurlanmış pullar hesabına Gürcüstana vəsaitin yatırılması ilə bağlıdır. Mən onunla bağlı yazmışdım ki, Azərbaycan xalqından oğurlanmış vəsait heç olmasa Azərbaycanda iqtisadiyyata qoyulmur. Həmin pullar ölkədən çıxarılır, Gürcüstan turizm sahəsinə qoyulur. Gürcüstan ərzaq sənayesinə qoyulur. Mənim yazılarım bu ilə ibarətdir. Mənim həbs olmağım digər səbəbi mənim siyasi fəaliyyətim olmalıdır. Buradakı adamlar hamısı bilir ki, Gürcüstanda və digər ölkələrdə Azərbaycan səfirlikləri qarşısında digər beynəlxalq qurumların qarşısında keçirilən aksiyaların təşkilatçılarından biri mən olmuşam. Xüsusən də Gürcüstanda. Və orada Azərbaycan hakimiyyəti mənim hər addımımı hər gün izləyir. Və buna görə milyonlarla vəsait sərfir. Buna görə orada gədələr tutur. Çoxlu sayda adamlar tutur. Evimin qabanında post qurur. Gecə gündüz izləyirlər, telefonlarını izləyirlər. Hətta iş öyrə çoxudur ki, Gürcüstan mühafizə orqanlarında işləyən adamlar pulla satın alırlar. Və bu adamlar ölkənin sərvətlərini, xalqın rifahını alırlar,
tərdəmək əvəzinə o Gürcistanda yaşayan bir jurnalistin izlənməsinə sərdim. 2 il yarım müddət ərzində böyük bir dövlətin təhlükəsizlik xidməti kimi izləyib bir dənə Azərbaycanlı jurnalistdir. Ölüb yerə girmək lazımdır. Ölüb yerə girmək lazımdır. Yekunlaşdırdınız? Yox. Mən sabah səhərə kimi danışacağım. Böyük bir vaxtım var mənim. Qanunla məhdudlaşdırdım. Və bu həbsdə, bu türmədə oturmaqda, bunlar hamısı boş şeylər. Biz yazacağıq, həbsdə də yazacağıq. Biz ona görə yazmırıq ki, biz sabah əliyyələr deyiləcək. Biz ona görə biz yazırıq və insanlara ümid veririk. Və o ümidi insanlara verdiyimiz ümidi bizim əlimizdən ala bilməzsiniz. Nə həbsxanalar, nə öldürlər. Mən həbsxana yatacaqsınız, başqası yazacaq. Necə ki, Elmar Hüseynovu öldürdünüz, biz yazdıq. Necə ki, Rafiq Tağını öldürdünüz, biz yazdıq. Necə ki, Rasim Əliyevi öldürdünüz, yenə yazdıq. Mehman Gələndərini öldürdünüz, mənim dostum. Gürcistanda mənlə birlikdə aksiyalarda iştirak edən bloger. Kürdəxana həbsxanasını öldürdünüz vicdansızcasına. Adamın qanını batırdınız. Mən biraz onlara baxanda şanslarım. Məni tutub Sakarya rayonunda bir çölməyə aparmışdılar. Gözümü açanda isə elə bildim ki, öldürəcəklər. Dedim, bıçaqla vurmayın, güllə ilə. Mən fikirləşirdim, öldürəcəklər, gecimə də dedim. Sadəcə də bıçaq yarası ağrı ol, dedim ki, güllə ilə. Mən öldürülməmişəm orada, Elmar Hüseynov, şanslı adamı. Kürdəxanada mənə öldürmədilər, şey, mehman gələndəri kimi. Hələtli şansım var və şanslarımı saxlayıram. Amma mübarizə davam edəcək. Mənə əfqa muxtarlığı tutmaq, öldürməklə, ya digər jurnalisti öldürməklə bu xalqın haqq deyən səslərini boğa bilməzsiniz, cənab hakim. Çünki bu xalq qısır döyür. Bu xalq bir dənə ailənin əsir-yesir olmayır. Kimlərsə onun quludur, bu prokuror kimi, bu qədər kimi. Bu xalq, nəyə xəbərdarlıq isə, nəyə xəbərdarlıq isə, nəyə dayandıracağım çıxışını. Dayandır. Yaxşı, ona görə, buyur. Heç kəs həbsizlərdən heç kəs qorxmaz. Həbsizxana da ki, insanlar yaxşır həbsizxana. Əksinə, həbsizxanada bizə hörmət köldəkindən 10 dəfə artır. Çünki həbsizxana adam köldə olanda ədaləsizliyi görmür. Belə qonşusuna dəyirdi, məndən yoxdur, qonşuya dəyirdi, belə. Amma içərdəki adamlar hamısı haqsızlıqdan üzləşən adamlar. Onlar bizi içərdə daha yaxşı başa düşür. Və inqilabi iş aparmaq üçün. Ölkədə dəyişikliyi aparmaq üçün böyük bir kütlə var. O insanlar da yanında həbsizdə olan insanlar da bizim insanlarımız. Olan da yanında bizim adamlar olmalı və mən bilmə orada. Sabah ona salacaqlar, ben apardığım için onunla davam etsin. Kritiyə salacaqlar, kritiyə de davam etsin. Yani ne həbsxana, ne sizin güldələriniz, ne bıçaqlarınız, ne bu Qafirov kimi qədələriniz, ne bu prokuror kimi qullarınız. Məhkəmə son sözü dayandırır. Hə. Sağ olun.